Ay özlərinə kişi deyib, qızları qaçırdıb zorlayıb, onların başına oyun açıb öldürən kişilər. Əgər sizin qeyrətiniz, namusunuz varsa, gedin könüllü olaraq yazın ki, mən Qarabağa getmək istəyirəm. Vurun sinənizə bombanı, gedin, girin ermənilərin içinə. Partlayın, ölün. Heç olmasa yorunuza söyməsinlər. Desinlər ki, İki erməni öldürdü. Milli Az xəbər verir ki, bu sözləri Tarix Əliyev hər şey daxildə Tovuzda öldürülərək yandırıldığı üzə çıxan 10 yaşlı Nərmin olayı ilə bağlı danışarkən deyib. Aparıcı az yaşlılara qarşı vəhşilik edənləri efirdən təhqir edib. Bu qızın nə günahı var idi? Sonra da deyirlər ki, niyə danışırsan? Ən pis şeylər bölgələrimizdən gəlir Bakıya çıxır. Rayonlarımızda içir, sərxoş olur, gedir 10 yaşlı bacısı qızını zorlayıb. Sonra da ayılıb, utanmaya utanmaya deyir ki, sərxoş idim, bilmirdim. Sərxoş idin, get özünü as, öldür, özünə nə isə elə. Biri deyir, borcu var idi mənə, qapını döydüm, gördüm evdə uşaqdır, əsəbləşdim. Onu zorladım. Ondan hayfımı çıxdım. Nə qədər alçaq ola bilərsiniz axı? Verilişin qonağı Niyam Salami Tolikin sözünü o zorlayıb, onu da türmədə zorlayacaqlar fikirləri ilə yarıda kəsib.